isti qoysan çorabın içinə, çorabın içinə bağlayırsan, uzansan üstünə pozvonoşnik bir dənə düşər, bura düşür top, bir dənə bura. Üstündə belə kata çəsir, bel ağrısı keçir. Smişno. Davay. Allahım. Dişləmirəm. Oy, tapdan diyə. Bismillahirrahmanirrahim. Allahu ekber. Qorxuram. İyrənc bir şey deyil də, düzdür? Heyvandır. Ölüdür. Olmaya da bilər. Ölə də bilər, ölməyə də. Ölməyibsə də mənim əlimdən. İlandır. Uşaqlar, əlimə nəsə deyil. Nədir bu? Nədir bu belə? Bu ilan. İlandır bu. Riba, balıq. Ay mama, nədir bu burada? Əlim yaş olur. Фух. Вас предупреждать надо, ребята. İyi də yoxdur. Bu nədir ki belə? Yox, belə elə bilməyəcəm. Balıqdır. Balıqların növlərini soruşun. Məndən o Rəcəb İvedikdə demiş. Deyir 80 min balıq var. Məndən maxsı bu. Bu ilan balığıdır bu. Canlıdır, cansızdır. Diri deyil əsas. Cansızdırsa bu dəqiqə onu alım qucağıma. Gəzmir oranı. Əslində, mən sürpriz xoşlayanam. Prosto ki, bahalı olsun. Oy! Şey yox, şöyle belə şirniyyatdan üstündə olur belə qəribə bir
Mən yaman sığallayıram ki, nə əməyə başlasam. Başa düşmürüm, nədir bu? Ətdi, ətdi sap keçilib, nədir? Nədir bu? Ciyər? Yo, nəsə ətdi də bu da, hə? Hə? Deyənə. İyisi də yoxdur bu. Canlıdır, yoxsa yox? Canlı deyil. Canlı deyil. Tərpənmir axı. Nədir bu belə? Jile? Estağfurullah. Ət, içalat, yox. Bu yumuşaq bir şey, bu nə ola bilər ki? Ha? Daş da var orada. Tortdur, yox, tort. Tort, karın könlündür. Yeyilir, yeyilir bunu. Nədir bu? Yox, bilmədim. Yaşdı, soyuqdu. Bu nə ola bilər? Jile deyil. Fırtılıqdır bu. Bir şey yığmışsız hamın ki. Əzilmiş pomidor. Nədir ki o? Ciyər ola bilərdi ancaq. Bu nədir? Ta girmişəm, bütün əllə yaxud, deyən. A, ətdir də burada, yox, içalatdır da. Yox, mən bilmirəm nə. Elə eləməyin də, mən... Yoxdur. Yaxın idim, znaçt, bu daxili orqandır. Hansısa heyvan daxili orqandır? Beyindir. Mən hiss edirəm ki, beyni oxşayır. Çünki bu Azərbaycan da bilmirəm. Tıkan var mı burada? Tıkan, yəni beyni oxşayır. Ribata, belə baxmayın da, mən onu götürürəm ax. İynə baxa bilərəm. Ciyər. Ciyər? Yox, ciyər yox. Ay, nə bilim, bu nə ola bilər ki bu? A, inəkdir, qoyundur, nədir, onun ürəyi filan, belə bir şey. Ürək deyil, mən fikirləşdiyim şey deyil. İyi yoxdur. Bu nə də? Bu niyə belə ikiyə ayrılır? İkiyə ayrılır. Kəllə paçaya yaxındırsa beyindir bu. Mən bilmirəm nə deyir bu ya. Bunun daşı da var. Nə də belə? Bir tərəfdən kişiçik də oxşayır. Amma kişiçik olsaydı nazik olacaqdı. Burada böyük olduğuna görə beyin oxşayır. Qoyun beyinlə. Beyin ola bilməz. Beyin? Be Mən indi bir heyvan beynini bayaqdan qarışdırıb. Əslində, beyin qarışdırmaq naram yaxşıdır. Ətdir də. Nasıl beyin? Beyin? Kimin beyni? Mən oturub bir siz əlləşəndə burada. Fikirləşilib, aldı eləməsin. Qoyun mən beynimi əlləşdirsəydi, o nə hisslərə keçəcəkdir. Bir də belə şeylər mənə çəkdim. Xahiş edirəm. Beynim sən.
Burada bir dənə məsələ var, yoxsa bir neçə dənə var? Danışım və qorxuram. Bütün diqqətimi yönləndirmişəm barmaqlarımın uclarına. Mən niyəsən səhv yerləri əlləşdirirəm. Qulaqdır bu. Canlıdır. Kukla başı. Böyükdür nədirsə? Hala mən qıraqdan mazakis kimi görsənim. Deyən görə. Ora belə-belə masajlar filan. Saçdı. Deyən görüm, sənin nəyin var? Canlı deyil. Kukla başlıdır. Saçdı da. Saç, ala. De, yığılır. Bu kukladır da ben. Burası niyə? Hə, yox, başıdır da. Kukla? Canlı deyil axı. Kuklanın başıdır bu. Özdə mənə oxşuyur.